Pizza peçi, təndir hazırlayan müştərilər üçün də belə bir məhsulu göstərmək istəyirəm. Bu məhsulun adı seramik fibri ədyal gedir. Türklər buna ağ battaniyə deyir. 1260 dərəcə istilik keçirməyən bir materialdır ki, təndiri dairəni yığdıqdan sonra, kərpici yığdıqdan sonra çöl hissəsini, kürə peçi, yəni pizza, lahmacun, qutab bişirmək üçün olan peçlərin çöl hissəsini, yan divarlarını bununla izolyasiya edə bilərsiniz ki, kərpicin olan istiliyi çölə çıxmasın. Açıq forması da bu formadadır. Mağazamızda müxtəlif qalınlıqda var. Yəni bunların satışı 13 milli qalınlıqda olanı var, 2,5-lıq qalınlıqda olanı var, qalınlığı 5 sm qalınlıqda olanı var. 1260 dərəcə istilik keçirməyən materialdır. Yəni Rusiyadan gələn məhsullar da çox keyfiyyətlidir. Sifarişi olanlar mağazamızda əlaqə saxlaya bilərlər. Mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman Saray MTK var, şəhərcikdir. MTK-nın sonuncu binası bitən kimi yolun sağında Taxta bazarı yerləşir. Həmin bazarın içərisində o davamlı materiallar mağazası. Sifarişi olanlar WhatsApp-a yaza bilər.